Ramallah şəhərində və Ramallahın küçələrində bax bu cür fələstinlilər məhz İsrailin Qəzza zolağındakı mülki əhalini hədəfə tutmasına qarşı etiraz edirlər və bu etirazlar mütəmadi davam edir. Səhər saatlarından burada etirazlar başlayıb və bizim bura gəlməyimiz kifayət qədər çətin bir proses idi. Xeyli sayda buraxılış məntəqəsindən keçdik. Nəhayət biz belə deyək, olduğumuz yerə gəlib çata bildik və tam olaraq bütün küçələrdə, Ramallah küçələrində bax bu cür səhnə var. Məhz fələstinlilər bir mənalı şəkildə İsrail ordusunun mülki əhalini hədəfə almasını dayandırmağı tələb edir və qeyd edir ki, orada 2 milyona yaxın müsəlman yaşayır, fələstinlilər yaşayır. Onlar hara getməlidir, hara qaçmalıdır və Misir tərəfdən açılan qapını istəyirlər, humanitar dəhliz istəyirlər və qeyd edirlər ki, və səsləndirilən eyni zamanda məhz sloganlarda ondan ibarətdir ki, Tel Aviv, sən artıq dayanmalısan, İsrailin məhv olmasını istəyirlər, eyni zamanda da məhz Qəzza zolağında yaşayan müsəlmanlara Rəfah qapısının açılmasını və o qapı vasitəsilə humanitar dəhlizin verilməsini tələb edirlər və qeyd edirlər ki, o qapı açılmasa, bu tələb yerinə yetirilməsə, məhz Həmas sabah biri gün bax, bu ərazilərə də gələcək. Qeyd etdim ki, bu ərazilər də mütəmadi olaraq atəşə tutulur. Əgər biz bugünə kimi canlı yayımlar vasitəsilə məhz İsrail Qəzza zolağı ətrafından aparırdıqsa məhz müsahibələrimizi, bugün biz Fələstin tərəfindəydik. Yəni, dünən əgər bizim durduğumuz nöqtə Fələstin, daha doğrusu Həmasın atəşə tutduğu ərazilər idisə, hazırda olduğumuz nöqtə isə İsrail ordusunun Qəzza zolağı ətrafında məhz atəşə tutduğu raketlə bombaladığı ərazilərdir və təbii ki, mütəmadi olaraq bu proseslərdə davam edir. Hazırda xeyli sayda fələstinli Fələstin bayraqları ilə bu küçələrdə İsrailin Qəzza zolağını atəşə tutmasına qarşı etirazlar edir və bəzi xəbərləri də diqqətinizə çatdırım. İsrail ordusu bir daha səhər saatlarında bəyan etdi ki, Qəzza zolağı mütləq şəkildə boşaldılmalıdır və bir çox beynəlxalq platformanın, medyaların müzakirə etdiyi mövzu da tam olaraq budur. Hər kəs İsrailin o ərazilərdə yaşayan mülki əhalinin hədəfə almasına etiraz edir və təbii ki, beynəlxalq hüquq var. Bu beynəlxalq hüquq isə proseslərin qarşısında susur. Həmas qruplaşması İsrail ərazilərini, Aşdodu, Aşkironu, Sterotu və digər əraziləri hədəfə alır. Həmas isə bax dayandığımız ərazilərdən və bura yaxın şəhərlərdən məhz İsrail ərazilərini atəşə tutur. İsrail ordusu isə bax, bu şəhərlər də daxil olmaqla bütün Fələstin ərazisinə artıq hücuma keçəcəyi ehtimal edilir. Çünki Fələstinlilər düşünürlər ki, Qəzza zolağının bombardmanından sonra onları da məhz bu aqibət gözləyir və bir mənalı şəkildə qeyd edirlər ki, bu proses dayanmalıdır. Bax, bu cür sloganlar səsləndirilir. Yaşasın Fələstin, Fələstinə azadlıq. Sosial şəbəkələri vasitəsilə mütəmadi yenilir informasiyamızı. Diqqətiniz realda olsun. Mütəmadi olaraq biz canlı yayımlarımızdan ən son xəbərləri çatdırmağa çalışacağıq.
بس حد